İxtisasca həkim olan Gülarə Salamova ötən həftə Kanal 13-ə müraciət edərək ona 178 min manatlıq tibbi estetik cihazların satılmasını bildirmiş və həmin avadanlıqların ölkəyə qeyri-qanuni yolundan keçirilməsi iddiası ilə şikayətçi olmuşdu. Gülarə kanalımıza yeni müsahibəsində ölkə ictimaiyyətini heyrətə salacaq iddia ilə çıxış edib. İllərlə Medeira klinikasında çalışdığı ötən müsahibəsində təqdim etdiyi sənədlərdən bəlli olan həkim Salamova qeyd edir ki, hər il Qızıl Aypara Cəmiyyəti müharibə şəraitində olan bütün İslam ölkələrinə xeyriyə olaraq pulsuz dərman vasitələri paylayır. Ancaq cəbhədə döyüşən əsgərlər və yaralı hərbiçilər üçün tırlarla verilən 1 milyonluq dəyəri olan həmin dərmanların Bakıda çalışan İran vətəndaşı Məhəmməd Həsəni və onun Bakıdakı İran klinikasında laboratoriya müdiri kimi çalışan həyat yoldaşı tərəfindən əlbir olaraq əl altından Medeira klinikasında satıldığını deyir. Bilirsiniz ki, Qızıl Aypara Cəmiyyəti Azərbaycanda, tək Azərbaycanın yox, bütün müsəlman ölkələrində, yəni müharibə şəraitində yaşayan bütün müsəlman ölkələrində gedən müharibə şəraitinə xeyriyyə fondu olaraq dərman köçürən bir cəmiyyətdir. Bu cəmiyyətin əsas idarəsi, baş idarəsi də İran Respublikasında, yəni Tehranda yerləşir. Və hər il Azərbaycana, mən bunu araşdıraraq belə bir yəni araşdırmaya gəldim, çıxdım və hər il Azərbaycana 1 milyon demək olar dəyərində dərman maddəsi, yəni dərman preparatları tək xroniki xəstələrə deyil, eləcə də cəbhədə yaralı, yəni cəbhədə vuruşmuş əsgərlərimizə yardım fonunda bütün ağrıkəsici, morfin, yəni bu tərkibli dərmanların pulsuz verilməsi nəzərdə tutulur. Lakin mən bunu araşdıraraq belə bir qənaətə gəldim ki, həqiqətən də bu dərmanlar orada Həsəni, yəni İran vətəndaşı keçən dəfə qeyd elədiyim Həsəninin və bir qrup, yəqin ki, keçmiş səfir, yəni bu işlərin arxasında böyük adamlar, böyük məmurlar durmasa, bu işlər yəni belə kiçik dırnaq arası kiçik adamların görə biləcəyi işlər deyil, bu böyük işlər. Bunu səfir, yəqin İran səfiri, köhnə İran səfiri, onun əlaltıları və eləcə də burada onunla bərabər əlbir olan bəzi mənfur məmurlar, səhiyyə işçiləri bunu qabartmaq istəmirdilər. Lakin mən bunu açıq aydın deyirəm, qorxmadan. Bəli, mən bunu orada araşdıranda, mən Medeira klinikasında bu aparatların əl altından aptekdə, Medeira aptekində satıldığını gördüm. Və ondan sonra bildim ki, 1 milyonluq manat, yəni 1 milyonluq dərman preparatları xeyriyyə fonduna, Qızıl Aypara'nın xeyriyyə fonduna göndərildiyi haldan əl altından orada Həsəninin arvadı, yəni yoldaşı orada işlədiyi üçün oradan əl altından çıxardıb buradakı səhiyyə işçiləri ilə, burada belə deyək, dırnaqarası tibb işçiləri ilə, səhiyyə işçiləri ilə, Medeira kimi, yəni Medeira klinikasında işləyən səhiyyədən xəbəri olmayan adamlarla bərabər, hansı ki xroniki xəstələrin, yəni sağalmaz xəstələrin belə deyək, canına, qanına yer edilir. Yəni bir həkim olaraq bu mənim vicdan borcum idi bunu açmaq. Bu ki, çox da mənə indi təzyiqlər olacaq. Gülarə iddia etdiyi dərman satışı əməliyyatında Məhəmməd Həsəniyə bəzi azərbaycanlı məmurların və onun həmyerliləri olan İran səfirliyinin əməkdaşlarının kömək etdiyini və əvvəlki İran səfirini bundan xəbərdar olduğunu deyir. Gülarə həmçinin Azərbaycandakı bəzi səhiyyə işçilərinin də bu işin içində əlbir olduğunu söylüyür. Gülarə Salamova qeyd edir ki, hətta İran səfirinin vaxtından öncə geri çağırılmasına səbəb kimi İran İslam Respublikasında dövlət səviyyəsində ictimailəşən 1 milyonluq dərman qalmaqalının da təsiri olub. O, söyləyir ki, bu məsələni bir müddət öncə ictimailəşdirdikdən sonra İran rəsmiləri həmin 1 milyonluq məbləği Medeira klinikasına bir günün içində dərhal geri ödətdiriblər. Gülarə ona vurulan 178 minlik maddi ziyanın təqibçisi olacağını və sonacan mübarizə aparacağını deyir. Burada Həsəninin, mən keçən dəfə qeyd elədim, bu qanunsuz aparatları mənə satan Həsəni ilə Qaraxan Əliyev olub, yəni Həsəninin əli ilə. Bu da İran vətəndaşı olaraq təbii ki, yəni səfirliklə, yəni səfirlik onun səlahiyyətlərini, qanunlarını qoruduğu üçün onun arvadı da, onun yoldaşı da həmin İran klinikasında laboratoriyada, laboratoriya müdürüdür. Yəni həkim olaraq laboratoriya müdürüdür. Və əlbəttə ki, onun orada agentidir. Yəni əlbəttə ki, onun oradan agentidir və onlar əlbir olublar. Ora gələn dərmanları, hansı ki tırla, milyonlarla dərmanlar gəlir.
Bəli, tonlarla dərmanlar gəlir Qızılay Para Cəmiyyətinə, yəni xeyriyyə fonunda. Bunlar, məsələn, onun müəyyən bir qismini gözdən pərdə asmaq üçün aldadıcı bir formada müəyyən bir qismini güyə dırnaq arası xəstələrə, güyə, məsələn, ağır xəstələrə dırnaq arası güyə xeyriyyə kimi verib, qalan demək olar ki, %70%-ni bunlar satıb və həm də, belə deyim sizə, ağla sığmaz məbləğdə satıb yiyiblər. Çünki 1 milyon manat, 1 milyon əgər İran ölkəsi, İran Respublikası bu işdən xəbərdar olandan sonra, yəni mənim səyimlə, mənim təkidimlə 1 milyonu bir günün içində ödətdirdisə bu Medeira'ya, Həsəniyə, görün indi bunlar həmən 1 milyonun üzərindən nə qədər çox qazanıblar ki, 1 milyonu bir günün içində həmən hesaba ödəyə bildilər. Səfir, bu axırıncı səfir ki, işdən geri çağırılıb, yəni vəzifəsindən, mən bu səfiri, mən çünki Medeira'da işlədiyim dövrdə bunu araşdıra bilərdim, mən bundan əvvəlki vaxtları araşdırmaq yəni, durumunda deyildim və yaxud da səlahiyyətim yox idi. Çünki mən heç Medeiranı onda tanımırdım. Amma 2017-dən sonra ki, mən orada işlədim və araşdırma apardım ki, həqiqətən doğrudan da bunlar bu dərmanları səfirliyin adı ilə, yəni köhnə səfirin adı ilə, onun bir qrup, belə deyək, dövrəsində əlaltılarının adı ilə çıxarılır və eləcə də deyim sizə ki, Azərbaycanın özündə də həmin bəzi məmurlarla ki, burada əlbir olublar, onlarla çıxarılıbsa, demək olar ki, mənə qədər də görün neçə tonlar yiyinti olub orada. Əlbəttə ki, bu mən hələ aşkarladığım, mən hələ bildiyim 1 milyonluqdur. Bundan əvvəlini mən deyə bilmərəm. O, Kanal 13-ə son müsahibəsindən sonra özünə və Təbrizdə olan həyat yoldaşına ciddi baskıların edildiyini söyləyir. Mənim yoldaşıma təzyiqlər olur, mənim təzyiqlər olur. Mən də onu istəmirəm. Nəyə görə? Çünki mənim yoldaşımın heç bir günahı yoxdur. Nə mən o dərman işində olmuşam, nə mənim yoldaşım adı çəkilən. Mən sadəcə dedim...